Hindistanın Ermənistana Akash hava hücumundan müdafiə sistemi göndereceği barədə xəbərlər yayılıb. Mətbuatda tirajlanan məlumatda hələlik satışın rəsmi şəkildə təsdiqlənmədiyi, amma sifariş sənədlərinin olduğu bildirilir. Hökumət rəsmiləri bu barədə açıqlama verməsə də xəbərin dezinformasiya olması ehtimalı aşağıdır. Çünki onsuz da ənənəvi olaraq Rusiyadan hərbi texnika alan Ermənistan son vaxtlar Fransa və Hindistanla silah-sursat əldə etmək sahəsində əməkdaşlığı inkişaf etdirir. İrəvanın müdafiə sənayesi Dehli və Parisle əlaqələri nəzərə çarpacaq dərəcədə dərinləşdirib. Artıq Ukrayna üçün nəzərdə tutulan bastionlar belə bu ölkəyə göndərilib. Paşinyan hökuməti bu hərəkətliliyi onunla əlaqələndirir ki, 44 günlük müharibədə hava hücumundan müdafiə və artilleriya sistemləri sıradan çıxarılıb. Ermənistanın silahlanması da bu zərurətdən irəli gəlir. Amma son dövrdə bu tezisində özünü doğrultmadığını görürük. İndi Ermənistan nə qədər də bunun İlkin mərhələdə özünün müdafiə ehtiyaclarını həyata keçirmək üçün bunu etdiklərini izah etsələr də, silahlanmanı həyata keçirməyini izah etsələr də, biz görürük ki, artıq Hindistandan alınan artilleriya sistemləri, artıq zenit raket kompleksləri bu müdafiə silahlarına aid olmayan silahlardır. Xüsusən də dediyimiz o ATAKS 155 mm'li öz yeriyen haubitsalar 28 kilometre kadar zərbə yendirə biləcək artilleri sistemleridir. İrəvanın sürətlə silahlanmasının səbəbinə gəldikdə isə əvvəlcə bu prosesə paralel şəkildə Azərbaycanın güya mümkün hücum planlarının olduğu fikri gündəmdə saxlanılırdı. Amma hazırda sülh müqaviləsi üzrə danışıqlar intensivləşib. Hətta Ermənistan rəsmiləri ümumi məsələlərin 70%-ində razılığa gəlindiyini açıqlayıblar. Üstəlik Paşinyan hökuməti də yaxşı dərk edir ki, gərginliyin artmasının ölkəyə ziyan vurmaqdan başqa nəticəsi olmayacaq. Bu halda silahlanmanın Cənubi Qafqazda müharibə ocaqlarının qalmasında maraqlı olan siyasi dairələrin istəyi əsasında həyata keçirildiyi aydın olur. İrəvan öz iradəsi çərçivəsində hərəkət etmir. Son zamanlar müəyyən konstruktiv addımlar müşahidə olunsa da, amma Ermənistanın müəyyən dəyişməz tələbləri qarşı bu da sülh prosesini əngəlləyir. Xarici qüvvələr də məhz bundan istifadə edərək sülh prosesini pozmağa yönəlik addımlar atır. Amma bunların heç bir effektinin olmayacağını demək üçün əlimizdə kifayət qədər əsaslar var. Azərbaycan tərəfi üstün mövqeyə sahibdir və Ermənistanı sülhə məcbur etmək üçün kifayət qədər rızaqlara malikdir. Fransa həqiqətən Ermənistanı silahlandırmaq istəyirsə, bunu elə etsin ki, heç kimin xəbəri olmasın. Normalda hansı silah-sursatların ötürüldüyü məxfi saxlanılmalıdır. Amma bizə texnikanı Gürcüstana göndərməklə sanki hamıya car çəkirlər. Deməli, Qərb istəyir ki, Rusiya bu prosesdən agah olsun. Digər tərəfdən bu addımlar İrəvanın hazırki bəyanatlarına uyğun gəlmir. Çünki biz davamlı olaraq deyirik ki, sülh müqaviləsi imzalamasaq Bakı hücum edə bilər. Bəs onda niyə faktiki olaraq Azərbaycanı buna təhrik edirik? Üstəlik hökumət elə PR aparır ki, güya ballistik raketlər almışıq. Halbuki 50 ədəd texnika heç nəyi dəyişdirməyə qadir deyil. Burdan aydın olur ki, məhz Fransa Ermənistanı hərbiləşdirməkdə maraqlıdır. Görünən odur ki, Qərb Ermənistanı silahlandırmaqla gələcək maraqlarını təmin etməyə çalışır. Amma buna paralel olaraq hazırki vəziyyətdən də maksimum qazancılı çıxmağı düşünür. Nəzərə almaq lazımdır ki, dünyada silah satışında liderlər Amerika Birləşmiş Ştatları, Rusiya və Çindir. Onların ardınca isə Hindistan və Fransa gəlir. Eyni zamanda 2020-ci ildə İrəvan Dehlidən 4 mobil SWAT radar sistemi alıb. 2022-ci ilin sentyabrında isə Pinaka reaktiv yaylım atəşi sistemlərinin tank əleyhinə raketlərin və müxtəlif növ sursatların alınması üçün tərəflər arasında 245 milyon dollarlıq müqavilə imzalanıb. Fransanın satdığı silahların məbləği dəqiq bəlli olmasa da, göstəricinin Hindistandan daha yüksək olduğu iddia edilir. Bütün bunların fonunda deyə bilərik ki, Ermənistana silah göndərənlərin məqsədi həm də satışdan gəlir əldə etməkdir. Ola bilsin ki, Ermənistanda kimlərinsə illüziyaları var, amma Hindistanın artilleriya sistemləri, Fransanın bastion tədarükü onların təhlükəsli zəmanəti verdiyi anlamına gəlmir. Sadəcə biz demişik ki, gəlin bu texnikaları alaq, sizə pul verək. Təbii ki, indi kim silah satıb pul qazanmağın əleyhinədir? Söhbət təhlükəsli zəmanətlərindən getmir. Qərb bu məsələdə mümkün qədər dürüstdür. Onlar birbaşa, açıq şəkildə dedilər ki, biz sizə keçmiş müttəfiqinizin verdiyi real təhlükəsli zəmanətlərini təmin edə bilmərik. Doğrudan da pan-türkist, pan-turanist ideyaların həyata keçirilməsinə qarşı müdafiə baxımından heç kim, heç nə bizə kömək etməyəcək.
Yekunda məlum olur ki, Ermənistan üçün nə Avropa İttifaqının monitoring missiyası, nə Fransa və Hindistandan silah alınması, nə də sülh qovşağı layihəsinin təşviqi təhlükəsizliyin təminatçısı ola bilər. Qərb sadəcə regionla bağlı planlarını İrəvan üzərindən icra edir. Cənubi Qafqazda Rusiyaya qarşı rıçaqlar qazanmaq üçün ondan alət kimi istifadə edir. Bu prosesdə də təkcə geosiyasi deyil, həm də iqtisadi maraqlarını təmin edir. Kollektiv Qərb və ondan təlimat alan siyasi dairə bir növ İrəvanı Kiyevdən sonraki qurban gözündə görür. Hələlik Nikol Paşinyan ölkəsini Avropaya yaxınlaşdırdığını düşünür. Amma qoca qitənin planlarının baş nazirin sonunu gətirməsi də istisna deyil.